güdrətini əks etdirən tarixi günün ərafəsindəyik. Azərbaycan ordusunun öz gücünü dünyaya göstərdiyi inanılmaz sevincli axşamdır. Cıdır düzündə xulayaq təsnifinin sədaları altında xarib müftülərin boy qaldırmasının yad et. Allah bütün şəxslərimizə rəhmət eləsin. Təqdimata başlamaq üçün söz verir Laçın rayonu Nəmanə kəndi ümumi orta məktəbin direktoru Qurban Əhmədov ayaq. Bu dəqiqə səhnə. Bu şərəfli tədbirə gəlmənləri zəhər ümmətsiyyəti ilə təbrik edirəm. 27 sentyabr 2020-ci il tarixində Xalqımız öz kökünə qayıtdı. Kükrədik, coşduq. 30 ildən çox işğal altında qalan torpaqlarımızı, nurlarımızın ayaq altında qalan torpaqlarımızı 44 günə təmizlədi. Ali Baş Komandanın rəhbərliyi altında müzəffər ordumuz əfsanəvi çevrilən əməliyyatlar keçirdi. Demək olar ki, dünya hər tarixində görünməmiş əfsanəvi əməliyyatlar sayəsində Vətənimizin baş tacı, müqəddəs bir yerimiz olan Şuşanı azad etdik, Lachını azad etdik, Kəlbəcərliyi, Qubaqını, Cəbrayını, Zəngilanı, niçə-niçə işğal altında qalan torpaqlarımızı yenidən qaytardıq. Vətənimiz bütövləşdi, vətənimiz azad oldu, suverenliyinə qovuşdu. 8 Noyabr bizim ən müqəddəs bayramımıza çevrildi, zəfər günümüzə çevrildi, zəfər bayramımıza çevrildi bayram münasibəti ilə xalqımızı, millətimizi təbrik edirik. Bu zəfəriniz, bu qələbəniz, müstəqilliyimiz əbədi olsun, həmişəlik olsun. Bu zəfər günü münasibəti ilə zəfər günündən sonra qeyd edəcəyimiz bayraq günü, bayraq bayramımızı da təbrik edirəm. Çünki mübəddəs Torpağımızda, suveren dövlətimizdə, dövlətimizdə üçrəngli bayrağın dalğalanması, hər bir e, yurt yerimizdə üçrəngli bayrağın dalğalanıb dalğalanması bizim böyürümüzü, əzəmətimizi, ləyaqətimizi, şərəfimizin e, göstəricisidir. Uşaqlar, sizi də Bura yığılanları da, bütün xalqımızı, millətimizi də həm zəfər günümüz münasibəti ilə, həm bayraq günümüz münasibəti ilə təbrik edirəm. Qoy müqəddəs üçrəkli bayrağımız daim azad vətənimizin səmasında qürurla dalğalansın və biz də azad Azərbaycanın vətəndaşıyıq söz kəlməsini hər yanda qürurla səsləndirək.